Zirənin baş məşqçisi Rəşad Sadıqov xoşagəlməz hadisə ilə üzləşib. Olay dünən gecə saatlarında Tofiq Bəhramov adına Respublika stadionunun ərazisində baş verib. Qarabağın Avropa Liqasının liqa mərhələsinin 3-cü turu çərçivəsində Ajax-la maçını tribunadan izləyən mütəxəssis arenanın 2-ci çıxışında qəza keçirib. Onun Range Rover markalı avtomobili digər maşın tərəfindən vurulub. Şahidlərin verdiyi məlumata görə Sadıqov hadisədən sonra özünü itirməyib, təmkinini qoruyub.